Şanub ərazi başgömrük idarəsinin Astaragömrük postunda Azərbaycan ərazisindən tranzit keçməklə İran İslam Respublikasından Rusiya Federasiyasına mebel yükü aparan Rus vətəndaşından idarə etdiyi yük avtomobili saxlanılıb. Yoxlama zamanı kinoloji xidmət iti avtomobilin qoşqusuna reaksiya verdiyindən yük boşaldılıb və təkrar baxış keçirilib. Ya yerə boşaldılan divan və kresloların stolqularında xüsusi düzəldilmiş yerdə 34 ədəd bağlamanın içərisindən ümumilikdə 72 ədəd şəffaf salafon paketdə qablaşdırılmış bağlamalar aşkar edilib. Baxış samanı bağlamalara 43 kq 491 qram narkotik vasitə olan həşişin yerləşdirildiyi məlum olub. Fakla bağlı araşdırma aparılır.